bizə gətirən gündən elə bizim başımıza bu oyunlar gəldi da. Həqiqətən çox qorxduq ki, nəsə olar. O da heç nəyin üstə gənə. Tural mənim mama, Tural mənə deyir ki, sən niyə edirsən? Tural mənə deyir, sən boşayacağım. Onun üstündə. Bir dəfə dərman içdi. Bax bizə elə zulma qoydu. 3-4 aydan bir də ki ana gəlir. Bax gəlir, sakitləşdirmək yoxdur da. Gəlir ancaq aparmaq şeyindən. Biz deyirik evi yoxdur. Qoy şey olsun da ailədir. Dağılmasın. Amma birinci səfər uje bir dəfə getdi apardı anası. Onu da oğlum qəbul eləmirdi. 2-3 ay qaldı orada. Hamilə getdi 6-7 aylıq uşaqla. Uşağı da götürdülər orada. Mənə deməmiş, bizə deməmiş. Ki güya uşaq xəstə idi, nə idi, ona görə götürdük. Dedim evi yoxsa uşaqdır, uşaqlıq edib gətirdim, mən gətirdim yenə. Gətirdim, ailə elədim bunları. Hər 3 aydan, 6 aydan bir bizim evdə söz, söhbət, dava. Gündə elə bir 6 aydan bir, 3 aydan bir tutur. Elə bir ki psixoloqa pozulub, nəsə belə bir şey də var. Xahiş edirəm, orada mərkəz var da, Xoşqədəm xanım onu da orada yoxlatsın. Demirəm nəsə var da. Prost yoxlatsın, ola bilsin ki, bəlkə beyində pozğunluq da var. Çığırdı, qaçdı yola. Dalla getdi yoldaşım, kürəkən buradaydı, qızımızad buradaydılar. Onlar getdilər, tapmadılar. Tural getdi, bu çıxdı, tapdılar. Harası gizlənibmiş də. Gecə bu çölə çıxa bilmir. Amma gecə qaçdı çölə. Getdilər, gətirdilər. Hə, onda da oğlum demirəm. İki şillə vurdu. Bə, nə varsa başa sala bilmir bunu ayrı cür. Mənə də problemi olurdu arada nəyə uşaq. Uşağa baxmır, seriallara baxır bütün günü. Bu uşağı mən öyrətmişəm, bu uşaq 3 yaşar maşallah rus dilində, Azərbaycan dilində bilir, danışır sərbəst. O biri uşağı aparıblar ora, 1 yaş 8 aylıqdır uşaqda. O uşaq danışa bilmir. O uşaq o baxıb da. Bir dənə o uşaq, bir dənə söz öyrədiblər, sizə mən bağışlayım, pis söz, atana söy, söv. Bir dənə söz öyrədiblər, o da mənim acığıma gəldi ki, uşaq öyrətdikləri sözə baxdı. Yəni orada da qız nə deyirsə də, hamısını yalan deyir. Biz içki düşkünlük gedib bizi burada soruşa bilərsiniz, bizi tanıyanlardan. Bu uşağı da niyə ona vermirəm? Çünki o baxa bilmir. Uşağı döyür, incidir, vurur. 2 dəfə qovq etmişəm, 1 dəfə infeksiya salıb bağırsağına uşağın, balinsalarda uşaq ölürdü. Azərbaycana mamın ilə getmişdim. Çıxdım, qaça-qaça gəldim. 1 dəfə Türkiyə getdim, gəldim yarımçıq. Gəldim, uşaq psixi, saçını yolur, çıçı çığırır. Psixologlar apardıq uşağı, müalicə elətdirdik. Uşağı da mən özüm xəstə adamam, mənə uşaq lazım deyil. Mən uşağa məcburiyyət qarşısında, uşağa yazığım gəlir, baxıram Allah haqqı. Onun şəraiti mənim şəraitim kimi deyil, mənim uşağım ev orada yaşayası deyil, o şəraitdə. Düzdür, var evləri, bir balaca otaq, üstündə də bir dənə otaq, bir də kuxuna. Uşaq orada uşağın otağı olmalıdır, uşağa şərait olmalıdır. Uşaq da məşğul olmalıdır, uşağın iqruşqaları, bunlar eləmirlər bunu. O balacanın əlinə baxın, əlinə o balacanı nəyləsə basıb, yandırıb, mən evdə olmayanda, hələ balacanın. Biz boşanmaq fikrindən onu göndərməmişik ora. Oğlumla davernis verdi, 3 aylıq. 3 aydan sonra uşağı qaytarmalıdır bura. Uşaq orada qalmalıdır, deport olacaq uşaq 3 aydan sonra. Gətirib uşağı verməlidir. Mən uşağı skaskanı yatırıram. O uşaq da ilə nazından oynayıram. Ona görə uşaq mənə çox sevgisi var. Deyir anayı, elə bir anadan sizə ayırıb uşağı verəcəksiniz, bibisinə ya bacısına, bax, belədir. Bir doğmaq şərt deyilsə, mən bağışlayın. O uşağa baxan mən olmuşam. Deyirik, aboy evdə. Oğlum 6-cı gündən 1-ci günə kimi Volskıda, bunlar o studiyada zanimas deyirlər. Studiya bunların da orada 6-cı gündən 1-ci günə kimi də. Orada o ev tutmur, dostu gildə qalır. Həmin o göstərdiyi qız da onun dostunun nişanlısıdır, Rusdurlar. Oğlan Dağıstanlıdır, qız Rusdur. Həmin aboy odur. Yoldaşım içki qatıb onun sokuna, bu sözləri haradan çıxardı, ayıb olsun ona. Mən döyürəm güya onu, mənim 5 ildə ona elədiklərimi onu halal eləmirəm. Yəni, oğlumu çox qıskanır, mən biləm, mənim oğlumu çox sevir, oğlum da onu sevir, bəli, bir-birəni sevirlər. İki bağları var, istəməzdim ki, belə olsun. O mənə eşitmədi, anasını eşitdi, tutdu. Ananı da eşitdi, axırı belə oldu. Mən bilmirəm, fikirləşirəm. Mən yenə də oğluma bıraxıram. Bilmirəm, valla. Çox pis vəziyyətdir. Mən neçə, mən də pis günüm ya.